oxumurlar, az oxuyurlar. Doğrudan da bugün nəzmlə hər hansı bir əsəri oxumaq biraz çətindir. İndi hal-hazırda elə bir vəziyyət yaranıb ki, nəzmlə oxunan əsərləri daha çox tədqiqatçılar oxuyur və sənətkarlar oxuyur ki, məclislərdə şeir desin. Amma hər hansı bir oxucu nəzm ilə, poema ilə oxuyub hər hansı bir zövqü ala bilmir. Biraz dövr dəyişib, yəni o dövrünə bu dövrdə. Fikirləşdi ki, niyə bu nəzmlə, nəsrlə çevrilməsin? Bu zaman tələbələrin, daha çox biz bunu məktəblər üçün nəzərdə tutmuşuq, amma mən baxıram tələbələrin də işinə yarayan bir kitabdır. Nəsrlə oxuyub daha yaxından Nizamiyə bələd olmaları. Çünki Nizamini biz bir fəlsəfəsini tezisləşdirsək, bir cümlələr şəklində qursaq, inanın bir konstitusiyadır, yəni insanlıq konstitusiyası adını qoymaq olar. Bayaq da qeyd elədiyi ağıl ilə bağlı, tərbiyə ilə bağlı fikirlərini ayrıca bir konsepsiya kimi götürmək olar. Təhsil ilə, dünya görüşü ilə bağlı fikirlərini ayrıca bir görmək, idarə etmək ilə bağlı, məhəbbət ilə bağlı, atıya, anıya olan hörmət ilə bağlı. Hamısı bənd-bənd. Yəni, müəllim qeyd elədi sırasında, müəllim, bəli, hamımız deyir, Nizami böyük şairdir, Nizami dahidir. Amma Nizaminin dahiliyini biz o zaman yəni, fərqinə vararaq ki, o dahinin dediyini əməl eləyək. Və o dahinin dediyi mənim həyat tərzimdə bir nümunəyə çevrilsin. Və bu da bizim orta məktəbin üstündə durur. Hal-hazırda mən elə gələndə təqribən baxdım. Səhv eləmirəmsə, orta məktəbdə 5-11-ci siniflərdə Nizamiyə ayrılan 20 saat dərs saatı var. Ümumilikdə 5-dən 10-cu sinifə qədər. Məncə yetərincə olan prosesdir. Amma yeni məzmun üzərində qurulan təhsil sistemində və yaxud da bugünkü yeni məzmun üzərində qurulan dünyamızda biz baxış tərzimizi dəyişməliyik. Necə ki, Füzuli Leyli Məcnunu 15-ci, 16-cı əsrdə yaratdı və Nizamini təkrar eləmədi. Heç kim də bunu düşünmür və böyük bir əsər kimi qəbul edib. Amma mənbə həmin 7-ci özəlliyi Leyli Məcnun idi. Amma yeni formada təqdim eləyə bildi. Mən hərdən təəssüflənirəm ki, biz bugün millət olaraq, xalq olaraq, bəzən insan olaraq hər bir şəxsin borcudur ki, Nizamini istər o biznes ilə məşğul olan şəxslər, istər ümumiyyətlə qeytələr Nizamini bir yeni formada təqdim edə bilər. Misal üçün, orta məktəblərdə keçirilir, yeni onlayn, belə deyək, elektron dərslər də hazırlanılır. Məsələn, biz bunu gücümüz satan, tutaq ki, mənim gücümüz satan bunu nəsrə çevirməkdir. Məsələn, niyə bir Xosrov Şirin haqqında bir tarixi kino çəkilməz? Yəni, mən bunu, bugün televiziya kinosudur da və bu kino ilə daha yaxşı kitab oluna bilər, ən azından Nizaminin dedikləri və yaxud da Sirlər Xəzinəsinin özü hər bir hekayəsi bir kiçik filmdir. İbrətamiz əxlaqı dəyərlərə sökülən filmdir. Və mən bunu eləyəndə maraqlı bir ideyan üzərində bunu və Dədə Qorqudu çevirdi uşaqlar üçün elektronlaşdırırıq. Mən həmişə evə gələndə, yəni evdə olanda oğlum nəyə baxır? Bentenin çizgi filmlərinə, təmin Kailio və s. və s. Amma burada var da. Və bunun əsasında niyə bir istər fantastik, istər romantik animasiya filmləri. Misal üçün, mən Supermənə baxıramsa, uşağım baxırsa, elə Köroğlu'nun özü Supermendir də. Və yaxud da rəbim, Dədə Qorqud dastançı boylarda qəhrəmanların göstərdiyi hərəkətlər bir fantastik hərəkətlərdir. Uşağın diqqətini cəlb edə biləcək. Və bu baxımdan da nizami yaradıcılığı. Nizami yaradıcılığını biz elə 1-ci sinifdən 11-ci sinifə qədər tədris edirik. Və yeni məzmunda da o göstərilir ki, mən belə görürəm, bəzən müəllimlərimizlə mübahisələrimiz olur. Nizaminin həyat və yaradıcılığını şagirdə əzbərlətmək şərt deyil və vacib də deyil. Nizaminin adını bilsə yetərdir. Sadəcə Nizaminin bir cümləsini, bir beytini istənilən məclisdə çəkib özünü təsdiqləyə bilsin. Maraqlı bir faktı deyim, düzdür, yadımda qalmayıb, amma mən Yusuf müəllim adında bir fizika müəllim var idi. Həmişə də fikirləşim ki, bir gün görüşürüm, materialla ondan alacağım. Fizika dərsində mən də jurnal yazırdım, arxa partada əyləşmişdim. Yusuf müəllim fizikadakı disturları, qanunları yazır, Nizaminin beytindən birini yazıb təhlil edirdi. Və bu artıq bugün yaranan, nə bilim, sonradan Avropa yaratdığı qanunlar və tarixi mənbələr, sərəzi mənim daha yaxşı bilər. Hətta belə bir fikir də var ki, Shakespeare bütün yaradıcılığını və əksəriyyətin Nizamini öyrənəndən sonra yazıb. Və yaradılan bütün o qaya, ideologiya bu mənbələrin üzərində qurulub. Sadəcə biz o mənbələrə bəzən ya sahib çıxa bilmirik, ya da təqdim eləyə bilmirik. Və ən əsas o təqdimatdır. Şəhəm, mən xüsusən də bunun təhsil mühitinə gətirilməsi haqqında danışmaq istəyirəm. Ümumiyyətlə, Nizaminin, bilmirəm, nəzmdən nəsrə sığışdırma nə qədər mümkün olan bir şeydir. Çox çətin bir şeydir və onun açığı biraz, çünki Nizami mən bilən nəsrdə yazmayıb, elə deyim, nəzmdə yazmayıb. Və ən azından sizin bu təşəbbüsünüzü mən alqışlayıram ona görə ki, biz çox təəssüflər olsun ki, elə tələbələrimiz də, şagirdlərimiz də Xəmsənin adını eşitmişik.
Xəmsənin içərisində daxil olan əsərlərin adlarını da bilirik. Sirlər xəzinəsi, İskəndar Namayın, nə bilim, nə. Ardıcılığı ilə əzbərləyirik. Bəli, hətta onların illərinin ardıcılığına əzbər. Amma biz onun içində nə olduğunu bilmirik, məzmunu bilmirik. Məsələn, İskəndar Namə. Böyük İskəndəri o necə nəzmə çəkir, onun o filosofların arasında onun necə onunla bağlı? Yüksəkləndi. Bu maraqlı bir faktı deyim sizə. Biz bugün Nizaminin mənşəyi ilə bağlı Fars, Azərbaycan, Türk belə problemlər də var. Qısa bir nümunə ilə biz şagirdimizə, vətəndaşımıza Nizaminin kimliyini və onun dünya görüşünü. Çünki İskəndərinin, həmin İskəndərinin biz şükür ki, artıq orta məktəb təhsilində əvvəl Xosrov Şirin idi. Son dərsliklərdə dəyişdirildi, İskəndərinə salındı. İskəndərin İran, Fars belə deyək də, dövlətinin bir düşməni olduğunu, xalq da içində qədər onu sevmir. İskəndərə, məsələn, artıq Azərbaycandan kənara çıxanda İskəndərə bir işğalçı kimi müharibələr örtən. Amma Nizami İskəndərə bir məhəbbətlə yanaşıb. Hətta oxuyanda, qutaranda fikirləşir, Nizami müsəlmandır. Bir İskəndər müsəlmandır, türkdür. Bunun bu millətə sevgisi. Və bir maraqlı faktı sayam. Yeddi gözəl Xosrov Şirindədir. Deməli, yəni insana dərk vermək şükürlə bağlı kiçik bir məsələdir. Təsadüfən diqqətimizi cəlb eləyir. Deyir ki, şah durardı Xosrov. Və onun arxasında birinci onun əyanları durardı, ikinci zadəcanlar durardı, üçüncü rəiyyət durardı, dördüncü sırada həbsxanada olan şəxslər düzülərdi, beşinci sırada xəstə olan, ağır xəstə olan insanlar düzülərdi, altıncı sırada həbsxanada olub, amma ölüm fərmanını gözləyən adamlar düzülərdi. Və sonra da bunu izahım verir ki, bu deməkdir ki, hər kəs öz arxasındakına baxıb şükür eləsin, durduğu məqamına görə, vəzifəsinə görə ki, məndən sonra qoy həbsxanada olan şükür eləsin ki, mən bugün yaşayıram həbsxanadayım, amma məndən arxada kimsə ölüm fərmanını gözləyir, şükür kimi ondan deyiləm. Doğrudan bir fəlsəfədir. Yəni, tamam, bir cümlə, bir atalar sözü kimi. Amma mən istəyirəm, üzümü tutum, indi bizim gənclərimiz əyləşib burada, Dövlət Pedagoji Universitetinin tələbələri və filologiya ixtisası üzrə təhsil alan tələbələr. Çox maraqlıdır onların düşüncələri nədir? Onlar nizamı necə öyrənirlər? Çünki 2 ildən sonra, 3 ildən sonra onlar artıq müəllim olaraq sinif otaqlarında nizamini öyrədəcəklər və onlar özlərini nizamı necə öyrənirlər? Buyurun, sizin ixtiyarınızda mikrofon. Nizami, sizi nizami ilə necə ilgilənirsiniz? Nizami necə dərslərdə öyrənirsiniz? Hörmətli müəllimlərimiz, müəllimlərin heç fikirləri yoxdur nizami ilə bağlı. Buyurun. Əlbəttə, mən görürüm, onlar cəsarət tapmırlar özlərində danışmağa. Yəqin ki, mənim danışığımdan sonra başlayarlar, inşallah. Mən də bir filologiya elmlər üzrə fəlsəfə doktoruyam. Özüm orta məktəbdə dərs verirəm, 220 sayılı məktəbdə. Nizamini yalnız müəllim və yaxud hansı ziyalı oxumamalıdır. Nizamini hamı oxumalıdır, hamı dərk etməlidir, hamı duymalıdır. Məsələn, onun bir beyti mən həmişə beynimdə səslənir, qulaqlarımda səslənir. O kəs gözündən deyil xəbərdar, bir qapıdan girər, birindən çıxar. Nizami belə hesab edirdi ki, dünyanı dərk etməyin yolu insanın özünü dərk etməklə başlanır. Və doğrudan da hər bir insan əgər öz içini təmizləsə, ruhən, mənən, daxilən öz içində bir iş görsə, yəni özünü zənginləşdirə bilsə, o zaman dünyanı da zənginləşdirəcək. Siz ədəbiyyat müəllimisiniz. Bəli. Ədəbiyyat müəllimi kimi sizi qane edirmi keçdiyiniz dərslər, yəni nizami ilə bağlı və o çatdırdığınız biliklərin məzmunu doğrudan mı nizami əhatə eləyir? Mən bir söz deyim, biz indi nizami haqqında danışırıq və mən belə fikirləşirəm ki, bizim hətta danışmağımız belə bizim üçün qəbahətdir. Çünki nizami haqqında, böyük bir insan haqqında, dahi haqqında bizim danışmağımız sadəcə onun fikirlərinə bir münasibətdir. Yəni, biz onu bayaq müəllim düz qeyd elədi, o böyük xəzinəni hələ tam olaraq dərk etməmişiksə, biz nizami haqqında tam fikirlərimizi ifadə edə bilmərik. Məktəb, əlbəttə, müəyyən həcmdə... Amma nizamidən qorxmaq lazım deyil. Yox, nizamidən qorxmaq lazım deyil. Nizamini sevərək onu təbliğ eləmək lazımdır. Nizamini sevdirmək lazımdır. Nizamini sevdirmək üçün sözsüz ki, onun misralarına, beytlərinə üz tutmaq lazımdır. Dərslər necə? Dərs keçdiyiniz dərslər? Dərs prosesində yəqin ki, hər bir müəllim çalışır ki, nizamini tədris eləyəndə, tək nizaminin əldə olan əsərlərini, yəni məktəb üçün nəzərdə tutulmuş dərs proqramını əsas götürməsin. Yəni, nizaminin digər əsərlərinə də müraciət olunur. Hətta biz, məsələn, bayaq dedilər, İskəndər Namə əsəri əsas olaraq öyrənilir orta məktəbdə, amma biz digər əsərlərini də öyrənirik. Yəni, həmin əsərləri mütaliə etmək, onları
əlavə olaraq tapşırıqlar verməklə Nizamini az da olsa sevdirməyi bacarıq. Və Nizaminin özünün də əldə etdiyi biliyi savad sözsüz ki, kitabların hesabına olub. O özü də deyirdi, dünyada nə qədər kitab var belə, əlləşib, vuruşub, yətirdim elə. Təşəkkür eləm. Sizin təlif şagirdləriniz əlləşib versin yanınızda. O şagirdlər Nizaminin ancaq əsərlərinin adlarını və hansı ildə yazıldığı tarixi bilir, yoxsa onun içərisinə də hal edirlər, içərisindən də məlumat. Bilikləriniz var mı buna bağlı? Buyur. Bəli, bizim məktəbdə tədris olunur bəni Nizami haqqında. Bəni Nizami Gəncəvinin xəmsəsinə dair hansı əsərləri oxumusunuz? Əsər ayrıca heç bir əsərini, yəni... Yox, Nizaminin xəmsəsində, məsələn, bu beşlikdir də, bilirsiniz. Bəli, bəli. Onlardan hansını oxumusunuz? Ayrıca oxumamışam, amma ümumi belə məlumat. Ümumi bilirsiniz ki, xəmsə beşlikdir, testdə bunun İskəndər naməsi düşür. Yəni, İskəndər namə... Testə düşdüyünə görə İskəndər naməyə daha çox münasibətiniz var, hə? Obislərdən xəbəriniz yoxdur belə çıxır. İmumi məzmundan var. Məzmun, məsələn, Sillə xəzinəsinin məzmununda nə var ki? Məsələn, o 20 hekayət, 20 məqalətdən ibarətdir. Orada birinci, məsələn, Adəmin yaradılması haqqında məqaləti misal göstərə bilərik. Orada yəni insanın necə kamil bir dərəcəyə çatırmasından, onun yəni kin qüdrətdən uzaqlaşdırması haqqında Nizami danışmışdı. Belə. Burada mən. Buyurun. Cəsarət mənim. Burada mən bir şeyə toxunmaq istəyirəm. Məsələn, məsələ belədir ki, Azərbaycan şairləri içərisində ən çox yazılan adam Nizamidir. Heç bir şair haqqında Nizami qədər məqalə, araşdırma, dissertasiya, kitab yazılmayıb. Bu gündə davam edir bu. Amma məsələ bunda deyil. Siz bayaq məncə çox önəmli bir məsələyə toxundunuz. Adam Nizamini oxuyur, heç nə götürə bilmir oradan. Açır Sirlər xəzinəsini, İskəndər naməni oxuyur. Oradakı fikirlər o insana gəl-gəl demir. Öz sirrini açmır. Nizami əsərinin adına Sirlər xəzinəsi qoyur. Niyə görə? Çünki bax, şəxsiyyəti, Sovet dövrünün ideologiyasıdır bu, şəxsiyyəti həyatdan çıxarıblar. Əslində, Nizamini biz yaşamalıyıq, deyilmi? Bu əsəri oxumaq çox da böyük bir fərasət deyil. Önəmli olan odur ki, biz bu ideyalar bizim həyatımızda nə qədər yer tutur. İndi Nizamini həyatdan, yəni Azərbaycan insanının, belə deyək, insanlığın varlığından, həyatından, düşüncəsindən çıxarmaq üçün iki yoldan istifadə edə bilər. Biri odur ki, Nizamini bütləşdiriblər. Bayaq o deyir, müəllimə, məsələn, ona toxunmaq olmaz, o çox daxil xeyir. Nizami toxunan adam almamız lazım, açmamız lazım, toxunmamız lazım. Yəni, onu bütləşdirərək həyatdan çıxarıblar. Yəni, siz Nizami ola bilməzsiniz, Nizamini anlaya bilməzsiniz, onun dedikləri sanki bir insana aid deyilmiş. Sizcə yazan adam anlaşılmasını istəyərmi, istəməzmi? Əlbəttə istəyir. Ağzını açan adam istəyir ki, onu anlasınlar. Həzrət Peyğəmbərimizə hamı ona sidqürəklə yanaşırsa, ondan kəlamlar gətirirsə. Yəni, danışan adam istəyər ki, onu anlasınlar. Necə ola bilər ki, Nizami danışsın, sən onu anlamayasın. Nizami istəyərmi ki, o anlaşılmasın? Deməli, məsələ Nizamidə deyil. Məsələ bundadır ki, siz dediyiniz bayaqki məsələ var. Paradigma dəyişməli. Yəni, niyə insan Nizamini oxuyur, anlamır? Çünki Nizamiyə Nizaminin baxdığı dəyərlər ışığında baxmır. Yəni, Nizamini, biz Azərbaycan insanı tam 100 ildən çox bir müddətdə Rus həyat haqqında, Rus paradigmasının altında olub. Yəni, onun verdiyi koordinatlarla düşünün. Təşəkkür edirəm. Üstəgəl, bu gündə biz istəyirik qərbin verdiyi paradigmalarla düşünək. Amma nə qərbin paradigması ilə, nə də ki, Rusun paradigması ilə Nizamini anlamaq mümkün deyil. İstəyirsiniz 100 dənə kitab çap edin. Təşəkkür. İstəyirsiniz 10 dənə çap edin. Çox doğru bir yanaşmadır. Necə düşünürsünüz? Bax, burada alimlərimiz oturublar. Nizami Gəncəvin haqqında böyük Azərbaycanın böyük alimləri danışıb. Rüstəm Əliyev və Araslı və digər insanlar. Və indi də davam edir o nəsil, yəni tədqiqatçılar nəsili, sülalə kimi. Amma Azərbaycanın müstəqillik tarixində Nizami Gəncəviyə bir Azərbaycanın o müstəqilliyindən baxmaq, yəni əsl Nizami olduğu üçün baxmaq, elə bilirəm, hələ biz bunda çox işləməliyik. Məncə, indi çox addımlar atıldı. Məsələn, bilirsiniz ki, Gəncə şəhərində Nizami regional mərkəzi yaradıldı və yaxşıdakı Gəncədə yaradıldı. O, gözəl bir mərkəzə çevrildi. Artıq onun təxminən 10-a qədər şöbəsi yaradılıb. İlk dəfə olaraq Azərbaycanda artıq Nizami Gəncəvinin
Yani bunları ben başlangıç hesap ederim. Deyirsiniz ki başlayalım. Biz Nizamiye başlamalıyız öğrenmeye. Bu işin biri budur. İndi yeni serencama göre 2 ilden bir Nizami'nin yübileye geçirilecek. Çok yakışı. Bütün dünyada geçirilecek. Çok yakışı. Her il jurnal çıkacak. Ayrıca Nizami Gencevi jurnalı çıkar. Artık 2 sayı çap olunup inden sonra da onun daha dövriyesinin artması nezaret olur. Yani biz ilk göreceğimiz iş deseniz nedir? İlk göreceğimiz iş olur ki biz Nizami Şunas yetiştirmeliyiz. Yani Fars dilini mükemmel bilen, Arap dilini mükemmel bilen, Kur'an'ı mükemmel bilen, klasik edebiyatın paradigmasını, yani düşünce sistemini, kodlarını dəqiq bilen adam lazım. Ve dövrün felsefesi. Vəhdət vücudu bilen, təsəvvür felsefesi. Yani o işi bilməsək, siz Nizamini 100 ildə çap eləsəniz anlaşılmayacak. Tamam, doğru. Çünkü adam sirlər xəzinəsi koyub onun adına. Yani mənim deyir ki, mənim öz paradigmam var. Mənim öz görəcək yeriniz var. Ben əvvəl dedim ama, deyir, hardan bak, Nizami göstərdiyi yerdən baksan göreceksin. Ama biz Nizami ne deyir yok, Nizamini öz ağlımıza uygunlaştırmaya çalışırıq. Sözlerim yani, çok doğru ben değil. Ben ne deyirim Türkiye, Anadolu'da ne, xüsusi bir örnek var. Hamı Mevlana'nı özününkü bilir ve hayat tarzına getirir. Bəli. Doğrudur mu? Ve Mevlana'ya o dövrün kelamlarıyla bakır. Bəli. Mevlana ne deyirse onlar o kadar da məsnəvisi, Mevlana məsnəvisi insanın ruhunu göylere kaldırır. Bak bizde Nizamiye o kadar yaxınlıq hiss olunmur. Siz demiş, ancaq Nizami tədqiqatçıların, klasik tədqiqatçıların kitablarında qalıb, monopoliyasında qalıb və xalqdan ayrılıb. Həyatda da bir neçə kəlamı var ki, o işləkdir, ümumi işləkdir. Məncə o tək Nizami ilə bağlı deyil. Misal üçün, mən istəyərdim ki, və düşünürəm də ki, hər hansı bir gənc, istər ziyalı, deyə bilər ki, mən Nizaminin, tutaq ki, bu əsərini bəyənmədim. Mənim bayağı da bütləşdirmiş ya. Bəyənmədim deməyin özü artık onu qəbul et, tanımaq deməkdir da. Nəyim bəyənmədim, artık mən bunu dərk eləmişəm, bəyənmirəm deməkdir. Bəli, dəlil qoymalısan. Bizim oxucumuzun ümumiyyətlə problemi var. Yəni bizim baxış tərzimiz biraz fərqli olur. Və dahiləri yüksəklərə qaldırıb. Və bir də Nizaminin, yəni bizdən uzaqlaşdırırıq da, çox uzaqlaşdırırıq. Bizim bir yanımıza yendirsək və biz ondan bir insan olarak alsaq enerjisini, fikrini, ideyasını. Ve siz dediniz ki, Nizamiye